Bunu ayrı. Eti отдельно. Другой. Hə, другой. Ay sağ ol. Ay sağ ol. Sabahınız xeyir ay cəmaət. Tezdən durdum bağdan. Bax bu qədər əncir toplamışam. Suyun doludur, dolu. Ver bir əlinlə yoxla görüm, çoxdur, azdır. Əlini sal içinə. Aha, hə. Hə, çoxdur, görürsən? Hamısını dolu doldurmuşam. Bə deyirdiniz ki, Meyrinlə nə dilində danışacaq, dilini də bilmirsən. Gördün, nə deyirəm başa düşür. Dünyada ən gözəl dil bədən dilidir. Mən də onu bilirəm. Bu birisindən mürəbbə pişirəcəm. Bax, bu deyir bundan. Niyə bundan mürəbbə? Görürsünüz nə tər toplamışam. Saplağı üstündə bıçaqla yığıram bunu. Bunun mürəbbəsi, 3-4 dənə də buradan çəngəllə deşərəm. Bunun mürəbbəsinin əvəzi yoxdur. Bu birinin də əncir fərəc. Всё. Görsən, dibi yapışmasın deyə gedir gəlir qarışdırıram. Gedir gəlir qarışdırıram, çox oldu. Bu da pesova qoydum. Bu axıra kimi qarışdırılmalıdır. Hələ qaynara düşməyib. Dibi yapışmasın deyə qazan da biri toy qazanı qoymuşam. Toy qazanının lap yekəsi deyil də prosta. Ay Allah, görən deyər ki bu halvadır. O dərəcədə buna bax. Qatılığına bax. Görəcə qatıdır. Mən səhərdən bu halva nədir? Əncir fərəcin hayındayam. Əlimin içi, bax, əlimin içinə bax. Bax, tuluqlayacaq birazdan əlimin içi. İndi adama deyərlər ki, 40 qızla bir dərədə qalmışsan. Baba boydan nə pişirirsə, 20 kilo əncir pişirərlər. Və neyini macamat? Xəstəlikdir də məndə. Gərək hər şeyin bol olsun. Öyümə gələn stolunu dolu görsün. Nə ağarım mən? Biraz duz atdım. Hili üyütmüşəm. Üyüdülmüş hil. Ama biraz çok da üyütmədim. Biraz dad gəlsin insanın ağzına. Ömrüxəydi. Danışa zəhk gəldi. Doşab töktüyümü çəkə bilmədim. Doşab töktüm 1 litr. Amma baxdım tut doşabım bağda yoxdur, şəhər evdədir. Məcbur oldum itburnu doşabı töktüm. Neynək doşabdır da. Əsas odur ki şəkərsizdir. İtburnu doşabından sonra da kətan toxumu töktüm. Kətan toxumunun əvəzinə qoz da tökə bilərsiniz, fındıq da nə istəyirsiniz. Sadə də eləyə bilərsiniz. Mən əlimdə nə var onu töktüm. Deyimizdə qoz yoxdur. Bu səsi görürsünüz. Buna bax. Qaynaya bilmir. Bax. Gördüm. O qədər qatılaşdırmışam ki qaynaya bilmir. Artıq pişmək vaxtıdır. Gün axşama bax bunlar üçün çalışmışam. Bu qədər olub. Yəni bunları görürsünüz lap doludur. Dərinliyini göstərim. Aha, bax bu qədər. Doludur görürsünüz, çox doludur. Bu gördüyünüz bu 5 dənəsini də 20 kilo əncir var. Bu da şeydir. Əncirimin özü saplağınla görürsünüz belə dərmişəm. Mamam deyir ki sən həvəslisən ona görə belə eləyirsən. Necə gəldi pişir geçsin də yeməkdir nə fərqi var. Axır ki budur da sabah bunu qoyacaq qurumağa, axşam evdə saxlayırıq. Yalnız xeyir dostlar. Bax səhər Meriyə tapşırmışdım ki bunları qoysun eşiyə. Hə, hildir elə bildim tüydür. Hə, qoysun eşiyə. Görürsünüz? Ben yaxından bunu çəkim. Qaysaqlanmanı çəkim. Görürsünüz. Gör nə gözəl rəngi olur. Daha da tünd ola bilərdi bəhməzim çox olsa. Bəhməzim çox deyildi də tünd deyil. İçində kətan toxumlarına bax parıldayır. Qəşəngdir. Çox qəşəngdir. Bu dəfə əncirim tumsuz idi. Tumsuz olduğuna görə də daha rəngi belə maraqlı çıxdı.